Salam əziz dostlar. Bir neçə gün öncə mən səhifəmdə hansı tipli videolar görmək istəyərsiniz deyə bir paylaşım etmişdim. Və ora gələn demək olar ki, hər 20 sualdan mən deyərdim 12-15 dənəsi. Orxan mənim, siz ingilis dilini necə işləyirsiniz, gününüzü necə planlayırsınız, ingilis dilini həyat tərzinə çevir deyəndə nəyi nəzərə tutursunuz, bu barədə dostlar. Düzdür, mən öz ingilis dilini işləməyim barədə bir neçə videolar çəkmişim, amma bugünlər konkret istəyirəm ki, iki suala cavab verim. Bir, ingilis dilini həyat tərzimizə necə dönüşdürək? İki, ingilis dili çalışarkən planlamamız nə şəkildə olmalıdır? Dostlar, həyat tərzi nə deməkdir? Həyat tərzi o deməkdir ki, biz gündəlik həyatımızda bəzi aktivitələr var ki, onları davamlı şəkildə görürük. Yəni, bir növ belə deyək ki, vərdiş halına artıq gətirilmiş hərəkətlər. Və bu hərəkətləri edərkən, biz əslində özümüzü çox da yorğun hiss etmirik. Nəyə görə? Artıq, çünki o hərəkətləri illərlə, aylarla o qədər təkrarlamışıq ki, o artıq bir növ bizim beynimizdə avtopilot rejiminə düşüb. Yəni, beynimiz çox enerji xərcləmədən o işləri çox rahatlıqla görür. Məsələn, gündə çıxırıq, avtobusa minirik, işə gedirik, işdə işləyirik. Normalda hamı 9-6 işləyir. Amma əksər insanlardan soruşanda, işdən gələndə o qədər, yəni fiziki yorğunluğu kənar qoysaq, mental cəhətdən çox da yorulmurlar. Çünki nəyə görə eyni işləri hər gün görürlər və bir nöqtədən sonra artıq onları yormur. İngilis dilində bax bu şəkildə gətirmək çox doğru addım olardı dostlar. Çünki biz ingilis dili deyəndə öyrənmək anlamında, bizim gözümüzə gələn sanki o məktəblərdə olan dərs, sinif otaqlarıdır. Yəni, sən ingilis dili öyrənirsənsə, müddət şəkildə özünü bir otağa qapamalısan, orada bir stol olmalıdır, sən oturmalısan, bir saat, iki saat işləməlisən, sən heç kim mani olmamalıdır və sən yalnız ondan sonra çıxmalısan otaqdan. Və hər gün müəyyən saatlarda bu baş verməlidir. Bunun faydası bizə varmır? Təbii ki, var. Lakin biz bundan daha faydalı ingilis dili çalışa bilərikmi? Cavab bəli. Yəni, bunu necə edə bilərik? Baxın dostlar, hər birimiz əminəm ki, hər gün evdən çıxıb işə gedirik, işdən evə gəlirik və bu vaxtı ola bilər ki, ictimai nəqliyyatdan, ola bilər ki, şəxsi maşınlarımızdan istifadə edirik. Və əminəm ki, işdən evə, evdən işə gələndə əksər insanlar gündə ən azından yolda, tıxacda 1 saat yarım, bəzən 2 saat müddətinə vaxt keçirirlər. Və bu vaxt təbii ki, çox darıxdırıcı və bəzi hallarda qıcıqlandırıcı olur. Çünki heç bir insan istəməz tıxacda otursun və ya da ki, bacardığı qədər hamı evə tez çatmaq istəyir. Amma biz bu prosesi bir növ özümüzün xeyrinə dəyişə bilərik. Məsələn, mən xatırlarım ki, tələbə olduğum vaxtlarda evdən, universitetdən evə gələndə avtobusdan gedərdim, 2 saat vaxtım keçirdi, qoyurdum listening qulağıma və dinləmə edirdim. Bu, əslində mən buna dərs kimi yanaşmırdım. Sadəcə onsuz da bu vaxtı mən keçirirəm. Amma nəzərə alın ki, hər gün 2 saat təkcə yolda ingilis dili dinləsəniz, oxusanız fərq etməz. Bunu aya vuranda dostlar, nə azına çox 60 saatlıq bir dərs çalışması edir. Bunu bir ilə gətirəndə 720 saatlıq dərs çalışması edir. Və biz də digər videomda xatırlayırsınız, Cambridge standartlarından dedik ki, bir insanın intermediate səviyyəsinə gəlməsi üçün ona lazım olan vaxt müddəti 500-600 saat. Bu demək ki, baxın, təkcə yollarda sərf etdiyiniz bu dinləmələr bir ilin tamamında sizə səhli şəkildə ingilis dilində danışmana imkan verəcək. Bax, birincisi bu ola bilər, dostlar. İkincisi, deyək ki, evə işə getmirsiniz, ümumiyyətlə bir gəzintiyə çıxmışsınız parka. Onsuz da gəzirsiniz, təmiz hava alırsınız, xüsusilə təksinizsə. Yenə də listening-ə qoyun qulağınıza, özünüz üçün gəzin, həm də dinləyin. Və mənim ən sevdiyim ingilis dili yeri işləmə yerləri parklardır, bunu hər zaman deyirəm. Və yaxud da ki, dostlar, başqa bir iş dalınca gedirsiniz. Evdən tutaq ki, xəstəxanaya gedirsiniz, banka gedirsiniz, hər hansısa bir yerə gedirsiniz. Çalışın, dostlar, əgər imkanınız varsa, piyada. Yəni, nəqliyyat istifadə eləməyin. 20-25 dəqiqə vaxtınız alas piyada. Çünki nəyə görə? Yer yərkən yenə də dinləmə etmək şansınız var. Və bu cür yaxınlaşdığınız zaman, dostlar, görəcəksiniz ki, ay ərzində, inanın ki, bəlkə də bir 100 saata yaxın sizin, bax, əlavə çalışma saatlarınız çıxacaq ortaya. Və yalnızca onları dəyərləndirilməsidir. Ehtiyac yoxdur mütləq şəkildə həftədə 3 dəfə filan yerə getmək, nə bilim, evdə bayaq dedim, bağlı qapılar arxasında stresli şəkildə işləmək. Bax, dostlar, həyat tərzi budur. Planlanma budur. Əslində, bu bir növ plansız planlamadır, mən deyərdim. Çünki çox hallara, dostlar, düzü planlama insan həyatında yaxşı bir şeydir, amma stres gətirən faktordur.
Çünkü insanlar düşünür ki ben 4'ten 6'ya kadar bugün incest işləməliyəm. De, müəyyən bir səbəb baş verirsən, işləyə bilmirsən, artıq stres yığılır. Mən bugün incest işləyə bilmədim. Artıq görürsən, beyin stres modunda işləyəndə bir başqa cür olur. Stressiz işləyəndə bir daha verimli, daha məhsuldar olur. Ama biz bu cür düşünəndə isə biz əminik ki hər gün gedirik onsuz da işə, bu yol var, hər hansısa bir iş dalınca gedirik, vacib yerlərə falan filan. Yəni bunlar da dinləməli eləsin. Mənim bax planlamam budur dostlar, mən planlama deyirəm bunu nəzərdə tuturam. Mən ingiliscəni həyat tərzinə çevirdim də bunu nəzərdə tuturam. Və təbii ki bunlara əlavələr də eləmək olar, məsələn axşam saatlarında artıq çalışın, bir kinoya baxırsınızsa artıq rus və digər dillərdə, Azərbaycan dillərində yox, çalışın ingilis dillərində baxın. Kiçik videolar seçin, multfilmlərə baxın. Yəni ne ingilis kitab okursunuz artık sadə kitaplarla ingilis okuyun. Bir de göreceksiniz ki özünüz de prosesin necə getdiyini hissetmeden ingilisini öğrenmişsiniz. Her birinizə uğurlar olsun. Sağ olun.